Hörmətli izleyiciler, videoyu keçməzdən əvvəl kanalımıza abunə olaraq bizə dəstək olmağınızı sizlərdən xahiş edirik. لبهام نور و قدر و کوثر و طه ذکر نورانی عاشق ها تسبیحات حضرت زهرا الله اکبر این همه جلال الله اکبر این همه شکوه الله اکبر در راه علی فاطمه ایستاده مثل یکو صلی الله علیه فاطمه صلی الله علیه فاطمه صلی الله علیه روی لبها نور و قدر و کوثر و طه ذکر نورانی عاشقها تسبیحات حضرت زهرا الله اکبر این همه جلال الله اکبر این همه شکوه الله اکبر در راه علی فاطمه ایستاده مثل یک کوه میدونم که راز شهادت این عشقا رنگ خدا میگیرم من با تسبیحات حضرت زهرا الحمدلله که نوکرتم الحمدلله که مادرمی الحمدلله از بچگی ها مادر سایه روی سرمی صلی الله علیه فاطمه صلی الله علیه فاطمه صلی الله از غصه ها چشم عاشقا شده دریا روزه بعد نماز ما تسبیحات حضرت زهرا سبحان الله باغ بهشت و دور سبحان الله از لحظه ورود سبحان الله پیش چشم علی آیه های کوثر شده کبود صلی الله علیه فاطمه صلی الله علیه فاطمه صلی الله علیه فاطمه صلی الله علیه فاطمه sayan ben ölünce belki vatan...
sesim çığlık çığlık duyulur. Belki yavrum bir tabuta koyulur. Üzülme anne. Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 12 may 2021-ci tarixdə biz Tərtər oyundayıq. Tərtər oyunun Şıxab qəsəbəsində şəhidlərindən də biri Məmmədov Elşən Dağsanoğlu. Şəhid qardaşımız oktyabr ayının 19-u Suqovuşan Ağdərə istiqamətində gedən ağır döyüşlər nəticəsində vətən üçün, torpaq üçün canından keçərək şəhid oldu və şəhidlik zirvəsinə yüksəldi. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Biz bugünkü gündə şəhid Elşən qardaşımızın evindəyik və ailəsini ziyarət etməyə gəlmişik. Əziz izləyicilərimiz, şəhid qardaşımızın özündə məxsus hərbi geyimləri. Hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edirdiniz. Mən Mamedov Dağıstan Kəlbəcər rayonundan məcburi köşkü şəhid Məmmədov Elşənin atası. Mən Elşən haqqında Elşən çox dastanlar danışıb. Yəni, valideyn üçün çətindir. Bunu yəqin ki, hər kəs bilir. Amma bircə şey qeyd edeyim ki, qurur verici, ondan təsəllü tapmaq. Onlar öz qanı canı bahasına torpaqları işğaldan azad edibdi. Valideyn üçün bir dənə örnək olur ki, Elşən çox qəhrəman. Elşən çox qəhrəman evladdır. O hər bir anda, hər bir dəqiqəsində o torpağın
işğaldan azad edilməsi uğrunda mübarizə apardı. Hər an o gurur verici odur ki, bugünkü günü bu şəhidlərin qanı, canı bahasına bu torpaqlar azad oldu. Allah rəhmət eləsin, məkanı cənnət olsun, Allah səbir versin. Bunu sizə özünüzə təqdim edərdiniz. Məhmətov, kifayət Məhmətov Elşənin anası. Mən də Elşənlə çox qürur duyuram ki, belə oğul yetişdirmişəm, belə qəhrəman yetişdirmişəm, belə qorxmaz oğul yetişdirmişəm. Mən də fəxr eləyirəm oğlumla. Çətindir, düzdür, ana üçün çox çətindir. Onu nətər deyim? Onu çətindir, çox çətindir onsuz yaşamaq. Onsuz yaşamaq çox çətindir, həqiqətən də çətindir. Nə deyim, oğlum çox qorxmaz uşaq idi. Həmişə danışırdı ki, ana sizi aparacağım Kəlbəcərə. Görürsən ki, səsimiz oradan gəldi, oradan zəng elədim. Düzdür, Kəlbəcəri aldı bir yerdə bizi, amma özü gedə bilmədi. Özü çox istəyirdim ki, o da gedə mənim vətənimi görə, mənim yurdumu görə, görə ki, o vətənimiz nə gözəl idi, həmişə danışırdım onlar üçün. Amma görmədi. Mən də fəxr eləyirəm ki, belə oğul böyütmüşüm. Allah rəhmət eləsin onun, məkanı cənnət olsun. Buyurun, siz özünüzə təqdim edərdiniz. Məhmədov Zamir Tavsan oğlu, şəhid Məhmədov Elşənin qardaşı. Qardaşım çox qorxmaz, qürurlu bir qardaş idi. Vətənə bağlı, vətənə böyük bir sevgisi vardı və vətən yolunda da şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, sizi qardaşım da alır. Amin Allah. Əziz izləyicilərimiz, biz bugünkü gündə 30 illik vətən sevgisinə son qoyuldu. Cənab başçımız, Ali Başkomandamız İlham Əliyev cənabları başa olmaqla şəhid qardaşlarımıza, qazi qardaşlarımıza və prezidentimizə təşəkkür edirik ki, düşmənlərimizdən torpaqlarımızı azad elədilər. 30 illik vətən sevgisinə son qoyuldu. Bugünkü gündə cəmi şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun, İmam Hüseynin Əbülfəzin qulluğunda dursun. Şəhid ailələrinə Allahdan səbir diləyirəm. Qazi qardaşlarımıza Allahdan şəfa diləyirəm və Azərbaycan Silahlı Qüvvələrində xidmət edən əsgər qardaşlarımızı, zabit qardaşlarımızı qorusun. İzləyicilərimiz, sizinlə biz olaraq Vahid Dövlət TV kanalının region üzrə xüsusi müxbiri Eyşan Quliyev